bayram, hediyeler demişken karşıdan yeni yıl gelir. Yeni yıl gelende de ne başlayır? Yeni yıl qabağı planlar, hazırlıklar. Geri gelmişken bugün hem de Santa Claus'un doğum günü de axı. Biz bundan yan keçebilmezdik. Ve yeni yıl planlarından, yeni yıl planlarını indiden niye qurmalıyıq? Məqsəd ne demekti? Bu barədə bizim qonağımız danışacak, əziz dostlar. Kariyera məsləhətçisi, eyni zamanda Dövlət Məşğulluq Agentliyinin Mərkəzi Kariyera Filialının Layihələr və Monitoring Şöbəsinin rəhbəri Lalə xanım Rəsulova bizlə bərabərdir. Lalə xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Hoş gəlmisiniz, necəsiniz? Hoş gəlmisiniz. Çox təşəkkürlər, çox sağ olun. Belə bir studiyada necə olmaq olar? Ancaq yaxşı pasiv əhval ruhiyyə ilə. Futbol əhval ruhiyyəsi. Bu studiyanı da belə vurğusuyla dediyiniz, qeyd etdiyiniz studiyanı da bax, belə gözəl eləyən sizin kimi qonaqlardır. Təşəkkürlər. Biz məqsədlərindən danışırıq, yeni planlarından danışırıq. Ümumiyyətlə, sizin bax, bu yeni il ərəfəsində əgər sirr deyilsə, konfidensiallıq məsələsinə daxil deyilsə, nə kimi planlarınız, məqsədləriniz var? Bir kariyera məsləhətçisinin maraqlıdır planları. Təşəkkürlər, çox sağ olun. Bizim məqsədlərimiz ümumiyyətlə, belə deyək də, hər il bizə öyrədilib ki, biz Santa Claus'da nələrsə istəyirik. Və bu həyatımıza gələndən sonra isə, artıq böyüyəndən sonra biz başa düşürük ki, biz nələrsə eləmək üçün məqsədləri təyin etməliyik. Və adətən biz deyirik, yeni il planları adı altında New Year Resolution'lar yazırıq və bu təsadüf verir elə dekabr ayına ki, çünki yeni ildən artıq o planlara başlayaq. Və adətən indi mən hansı dövrdəyim, hansı ki, keçən il qoyduğum planları belə deyək də, nəzərdən keçirəcəm ki, onlardan hansılarına mən artıq çatmışam. Hesabat verəcəksiniz. Bəli, bəli, hesabatlıq olacaq və hansı, təbii ki, hesabatlıq mütəmadi olur, sadəcə olaraq artıq yekun olaraq. Bəli. Çünki həmişə izləmək çox vacibdir. Məsəl üçün, əgər biz təyin eləmişiksə, indi bu ilin sonu üçün yenə də öz məqsədlərimizi seçəcəyik əlbəttə ki. Və hətta tamaşaçılara da bir neçə üsullar təklif eləyəcəm ki, onlar öz planlarını necə yazsalar, daha effektiv olar və ilin sonuna artıq o hesabatlılıq olanda necə belə olmasın ki, məsəl üçün, 5 plan qoyublar, 5 məqsəd qoyublar qabağına və başa düşürlər ki, yox, hamısını ya onun ikisinə çatıblar, üçünə çatıblar. Siz hər il bunu eləyirsiniz özünüz şəxsi nümunədən. Bəli. Bir məyusluq olmur ki, nəyisə eləyib çatdıra bilməyəndə. Yəni, bunu psixoloji cəhətdən bir adətən, mən ilk dəfə bunu təqribən 2015-ci ildə eləmişəm və bir təlimdən bunu öyrənmişdim. Bir beynəlxalq təlimə biz qoşulmuşduq və mən oradan bu, belə deyək, ənənəni götürmüşdüm özümə. İlk dəfə ümumiyyətlə başa düşmürdüm ki, bunu ümumiyyətlə niyə yazmaq lazımdır ki? Və dedim ki, okey, yazmaq lazımdırsa yazaq. Mən də bir təqribən həmin il üçün 20 dənə məqsəd yazmışdım özüm üçün. Və ilin sonuna gələndə unutmuşdum o vərəq haqqında. İlin sonuna gələndə yoxladım. Sizcə o məqsəddə neçəsinə çatmışdım? 20 məqsəddən neçəsinə çatmışdınız? 7-sinə cəmi. 7-sinə bəli. Çatmışdınız. Və mən realizasiya elədim ki, əslində belə deyək, realizasiya elədim, nəyi başa düşdüm o yazıdan sonra? Onu başa düşdüm ki, biz məqsəd təyin eləyəndə müəyyən səhvlərə yol veririk. O səhvlər nə idi? Hesab eləyək ki, mən növbəti il üçün onu birinci sadəcə məqsədləri yazmışdım və bundan başqa heç bir şey etməmişdim. Növbəti il üçün bunu təkmilləşdirəndə o 20 məqsəd, ümumiyyətlə növbəti il üçün istədiyim şeyləri yazdım. Və onun üzərindən prioritetləşmə apardım ki, mən bunların içərisindən ilk 5 ən yaxşı hansını çatmaq istəyirəm. Mən özüm üçün bunu prioritetləşdirəndən sonra bu mənə kömək elədi ki, mənim əlavə onsuz da elə dövrdür ki, fikrimiz çox tez dağılır, yayınırıq, müxtəlif yeni trendlər çıxır, başımız ora qarışır, yeni nəsə təklif olunur, başımız ora qarışır. Biz prioritetləşmə eləyəndə artıq digər ekstra məqsədləri atırıq kənara və fokuslanırıq bizim üçün, əsas o 5 məqsəddə fokuslanırıq. Bu prioritetləşmə bəs eləmir, çox təəssüf ki. Ekstra olaraq nə eləmək lazımdır? O məqsədlərin hər birində əlavə olaraq fəaliyyət planına köçürtmək lazımdır. Çünki, məsəl üçün, qoymuşuq ki, mən yeni ildə yeni bir maşın istəyirəm. Əslində, bu məqsəd smart, ağıllı məqsəd deyil. Niyə? Çünki biz məqsədimizi nə qədər konkret qoysa, ona çatma belə deyək də, ehtimalımız daha yüksəkdir. Konkret, nə mənada konkret qoysa? Məsəl üçün, mən yeni il üçün... Mən avtomobil istəyirəm yeni ildə. Aha, mən onu smartlaşdırım. Necə onu konkretləşdirə bilərəm? Mən yeni il üçün, məsəl üçün, Porsche Panamera 2022 modeli istəyirəm.
və ağ rəngdə Porsche Panamera ağ rəngdə. Yəni siz deyirsiniz ki, hər dəqiqliyinə qədər ifadə edəməliyik ki, məsələn, mən bu qabı istəyirəmsə, bu qab bu rəngdədir, bu qiymət alacağım, bu vaxt alacağım. Bu vaxtı, vaxtını belə təyin edirik. Mütləq, mütləq. Öncədən bütün detalları planlaşdırıq. Çünki bizim şuur altımız birbaşa olaraq ona özünü fokusluyur. Əgər bu dəqiqlik olmayanda, biz sadəcə, məsəl üçün, mən deyirəm ki, ayda, mən əslində ürəyimdə istəyirəm ki, mənim bir Porsche-m olsun. Amma, məsəl üçün deyirəm də, o üzərdən getdi, indi maşın üzərindən getdik. Bir Porsche-m olsun, amma mən görəm ki, yoxum, nəsə alınmır, nəsə düz getmir də, pulum çatmır ya da nəsə baş verib, mən onu ala bilmərəm. Mən deyirəm ki, evlə... Yəni, konkret adlar çəkməyək belə, ümumi markalar çəkməyək. Məsəl üçün, daha aşağı bir markanın bir maşını deyirəm ki, hə, bu da olsa, eybi yoxdur. Bu eybi yoxdur deyəndə artıq bizim fokusumuz dağılır. Pərakəndəlik yaranır. Pərakəndəlik yaranır və bəli, bizim fokusumuz dağılır və nəyi istəyirik və nəyi əldə etdiyimiz arasında o boşluğu görürük. Və istər-istəməz o bizim əlavə motivasiyamızı aşağı salır. Bəlkə, hətta belə deyək də, mənim dediyim kimi digər məqsəd təyin eləməyimdə smartlaşdırmasam belə o tutaq maşın almaq məqsədi mənə harasa gətirib çıxardacaq. Amma mənə o dəqiq istədiyim yerə gətirib çıxartmayacaq çox təəssüf. Lalə xanım, mən sizə ilk sualım belə idi ki, sizin bir kariyera məsləhətçisi kimi yeni ilə planlarınız, məqsədləriniz nədir? Bu suala ümumi cavablarla siz başladınız. Amma deyəsən, sizin yeni ilə əsas məqsədlərinizdən biri də avtomobildir. Çünki avtomobil dediniz, durdunuz. Ancaq bu avtomobil üzərindən nümunələri siz nə gətirdiniz? Mənim yeni il üçün məqsədlərim bu il üçün 5 ölkəyə səfər eləmək idi. Artıq bu reallaşıb. Konkret ölkələri də qeyd eləmişdiniz. Bəli, bəli. Gedəcəyiniz yerləri də yazmışdınız ki, hara gedəcəksiniz. Və ümumiyyətlə, il başlayanda mən səyahətə həddən artıq çox sevirəm və indi baxmayaraq ki, maşın üzərindən misal çəkdim, mən daha çox qeyri-material şeylər mənə daha, belə deyək də, zövq verir. Onlardan biri mənim öz peşəm üzrə beynəlxalq sertifikasiyalı proqram idi, hansı ki, ona qatıldım 120 saatlıq, 6 aylıq bir proqram idi. Onu tamamlamışam və o proqramı keçəndən sonra da bir beynəlxalq imtihanı verəcəm inşallah dekabrın 12-sində. Uğur olsun sizə, sizə əksən. Yəni, əla. Sadəcə bu yolu bizə izah edin ki, bu yolu siz eləyirsiniz, əla, qəşək. Biz də yazaq, biz də eləyək, tövsiyələr istəyirik sizdən və dəqiq tövsiyələr ki, necə bunu əldə edək? Deməli, ümumiyyətlə, biz məqsədi niyə təyin edirik, mən bunu deyim. Məqsəd nə üçün vacibdir? Məqsəd bizim həyatımıza birinci yol verir. Təsəvvür edin ki, taksini çağırmışsınız və taksi ilə gedirsiniz, amma yeri qoymamışsınız. Bir, belə deyilir, GPS olaraq qoymuşsunuz ki, haraymışsınız. Bəli, dönüb dolaşıb eyni yerə qayıdacaqsınız. Məqsəd də budur. Deyirsiniz ki, məsəl üçün, mən bu il, məsəl üçün, bu proqram üzrə, nə bilim, aparıcı qismində bu layihəni udacam, nə bilim, yaxud da ki, bu, belə deyək də, titulu qazanacam. Konkret məqsədimizi qoyandan sonra bizim ora getməyimiz daha rahatlaşır. Bunu dediyim kimi hansı formatda eləyirik? İndi yeni il planları deyəndə biz ümumi olaraq növbəti il üçün nələri ürəyimizdən keçiriksə, onları təyin eləməliyik birinci. Birinci sadəcə siyahı formatında qeyd eləyirik. Ondan sonra dediyim kimi prioritetləşdiririk onu. Bizə nə vacibdir? Onların içərisindən ən vacib 5 nə ola bilər? Daha sonra isə 15 istəyimizi yazdıq. Ondan sonra 5 ən vacibini seçdik. Ən vacib mənim üçün bunlardır. Bəli, onu çıxardıq içərisindən. Daha sonra onun fəaliyyət planı. Bura necə gedəcəm bu bir il ərzində? Mütləq hər birini addım-addım, məsəl üçün, mart ayına qədər bu olacaq, iyun ayına qədər bu olacaq, dekabr ayına qədər bu olacaq. Mütləq sürətdə onu pillə-pillə yazmaq lazımdır. Hər bir şey dəqiq planlanmasa, yəni məqsədə çatmağın ən qısa yolu onu planlamaqdır. Plan olmadığı sürətdə biz belə eləyəcəyik. Məsəl üçün, qoymuşuq, deyirik ki, məsələn, mart ayına qədər biz tutaq ki, bir yerə gəlməliydik də, bu taskı tamam, bu tapşırığı tamamlamalıydıq. Elə olmayan da, məsələn, biz onu mart ayına qədər qoymasaq, sadəcə desək ki, eləyərik, deyirik ki, ev yox, bu apreldə də eləyərik. Beyiniz bəhanələr tapacaq. Bəli, bəli, çox rahat şəkildə. Birinci günlər çoxdur, necə deyirik. Bəli, bəli, deyək olmasa, həm də ki, onun fəaliyyət planı olmasa, biz heç vaxt gəlib çatmayacaq və biz də bizim məyus eləyəcək. Məqsədə ümumiyyətlə, niyə çatmırıq? Dediyim kimi, birinci bu fəaliyyət planının olmaması məsələsi. İkincisi, bizim daxili niyəmizin gücü olmamağı. Bu nə deməkdir?
Məsəl üçün, biz özümüz üçün məqsəd təyin eləmişik və onun belə deyək də, deyirik ki, amma ürəyimizdə ona çox belə özümüzü inandırmamışıq, deyirik ki, əşbə olsa da olar, olmasa da olar. Və ona daxili inanımız yoxdur. Belə olan, ona deyirlər daxili bizim niyəmiz. Yəni bizim o məqsədə hər gün belə deyək də, bizi yuxudan oyadıb, yatmağa qoymayan, yuxudan tezdən oyanmağa məcbur eləyən bir şey. Mən çox sevirəm səhər erkən oyanmağı və adətən 6-da oyanıram və belə deyək də, çox tezdən başlayır məndə iş. İş tez başlamır, sadəcə olaraq mən erkən başlayıram iş prosesinə və məni hər gün o belə deyək də, yuxudan, o şirin yuxudan oyatmağa səbəb olan şeylər mənim qarşıma qoyduğum məqsədlərdir ki, bəli, növbəti bir adım da atmalıyam. Mütləq ki, mən və bu bilirsiniz necə olur? Məsəl üçün, əgər hansı gün ki, sən öz qoyduğun məqsədi belə deyək də, görməzdən gəlirsən, hansı gün ki, o şey etmirsən, bu səndə bir məyusluqdan da əlavə, məsələn, hansı gün edirsənsə, o vaxtı daha çox özünü daha bir hörmət, özünə hörmət hissini artır, inandırır, özünə belə deyək də, daha bir alqışlayırsan özünü, daha xoşbəxt olursan, bəli, zamanını sadəcə, okey, elə insan var ki, məsələn, bizim məqsədimiz olmasa, sadəcə boş vaxtımız onda artıq bilmirik ki, nə işlə məşğul olaq, düzdürmü? Və bu bizə darıxdırıcı gəlir, əlavə, nə bilim, fikrimizi yayındıran adi sosial şəbəkə olsun, zamanımızı aparan adi digər məsələlər olsun ki, hansı ki, bizə heç bir əlavə qatqısı olmur, bizim inkişafımıza heç bir təsiri olmur. Və ona görə də... Bir sözlə, məqsəd qoymayacaqsınız, elə sosial şəbəkədə məqsədlərini reallaşdıran insanlara baxmaqdan vaxtınız keçə bilər. Çox təsir ki, belə olar, bəli. Və ona doğru addımlayın. Lalə xanım, təşəkkür edirik. Məqsədlərinizə gedən yolda sizə də uğurlar arzulayırıq. Və tamaşaçılarımıza da eynən o şansı, o uğuru, o məqsədi arzulayırıq, inamı arzulayırıq.